Azərbaycan və Türkiyənin vətəndaşlara elektron xidmət portallarının inteqrasiyası vasitəsilə bu xidmətlərin eyni zamanda hər iki ölkənin vətəndaşları üçün əlçatan olması istiqamətində mühüm addım atılıb. Türkiyənin Samsun şəhərində keçirilən Teknofest Aerokosmik və Texnologiya Festivalı çərçivəsində Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi ilə Türkiyə Rəqəmsal Transformasiya Ofisinin arasında əməkdaşlıq sazişi imzalanıb. Əməkdaşlığın ilkin mərhələsində Türkiyənin E-Devlet Kapısı portalına e-gov.az və paralel olaraq MyGov.az şəxsi kabinetinin inteqrasiyası həyata keçirilir. Belə ki, Azərbaycan vətəndaşları asan login üzərindən elektron hökumət portalına daxil olaraq, oradan qardaş Türkiyənin elektron dövlət xidmətlərinin göstərildiyi portala keçid və uyğun xidmətlərə müraciət edə bilərlər. Bu dünyada bir ilkdir. Bu, Türkiyə və Azərbaycan arasındakı qardaşlığın növbəti bir təzahürüdür, nümunəsidir. Türkiyə və Azərbaycan prezidentlərinin ölkə vətəndaşları üçün həyata keçirdiyi sosial-iqtisadi siyasətin bir tərkib hissəsidir. Eyni zamanda hər bir Türkiyə vətəndaşı ölkəsini tərk etmədən Azərbaycanda onlar üçün göstərilən elektron xidmətlərə müraciət edə bilər. Artıq Azərbaycan vətəndaşlarımız və Türk vətəndaşlarımız bərabər xidmətlərini dijital ortamda ala biləcəklər və böyləcə həm hızlı, yəni asan, kolay olaraq yapa biləcəklər, həm də güvənli bir şəkildə yapa biləcəklər. Bu anlamda iki ölkəmiz açısından çox tarixi bir ana şahidlik etmənin mutluluğunu yaşıyoruz. Əməkdaşlığın növbəti mərhələsində isə dövlət qurumlarının elektron sistemlərinin də qarşılıqlı inteqrasiya edilməsi və bir çox xidmətlərin əlçatan və operativ təmin edilməsi nəzərdə tutulub. Yalçın Tahiroğlu, İlkin Cəlilzadə, Fərdə Abbasova, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Samsun.